İrandan Rus sülh məramlıları vasitəsilə Qarabağa qanunsuz yük daşınır. Sosial şəbəkədə İrandan Ermənistan vasitəsilə Qarabağa müəyyən yüklər daşındığını əks etdirən video yayılıb. Azad İran adlı Telegram kanalı yazır ki, yüklər Rusiya sülh məramlılarının nəzarətində olan Azərbaycan ərazisinə aparılır. İran yük maşınlarının Qarabağa daşıdığı isə benzin, qaz, bitum, qida və geyim məhsulları, tikinti mallarıdır. Maşınlarda narkotika və silahların da olması istisna edilmir.